Memurların evin damına tullanması nəticəsində dağıntı meydana gəlib. Evin damının çökməsi nəticəsində 5 nəfər ölüb. Xəbər Qlobalın məlumatına görə hadisə Hindistanın Uttar Pradesh əyalətində qeydə alınıb. Hadisə zamanı ölənlər ana və 4 övladıdır. Tavanın çökməsi nəticəsində 2 nəfər isə sağ xilas olub. Əyalət rəhbəri Yogi Adityanız ailəyə yardım olaraq 5.320 dollar verəcəyini bildirib.